Nəqliyyat üzrə ekspert Hüseyn Abdullahov deyir ki, paytaxtda avtobusların sayı nə qədər artırılsa da, onlar metronu əvəz etmək iqtidarında deyil. Metro ilə gündəlik 650-670 min insan daşınır. Bu sayda insanların müntəzəm marşrut xətləri ilə daşımak üçün xeyli sayda avtobus lazımdır. Bir metro qatarından normal halda 1500 nəfər sərnişin istifadə edir. İstiqamətlə olan qatarlar 1 saatda 4 dəqiqədən bir hərəkət edir. 4 dəqiqədən bir sərnişin daşınmasına yada keçirən bir sıxlığı avtobuslarla əvəz etsək görərik ki, bir qatara əvəz etmək üçün 10 avtobus lazımdır. Pandemiyanın mövcud olduğu şəraitdə biz avtobusları tam dolu görmək istəmirik. Nəqliyyatda sosial məsafənin qorunmasını istəyirik. Hazırda daha çox sayda ictimai nəqliyyat fəaliyyət göstərməli. Məktəblər və universitetlərin açılması ilə nəqliyyatda tələbat daha da artacaq. İndiki sistem təqdim etməyəcək. Bakı Nəqliyyatda gəldiyi çalışır ki, yeni avtobuslarda maksimum istifadə etsin. Avtobusların şəhər daxilində müəyyən qədər sərnişin daşıma limiti var. Metronun da limiti var, lakin daha çox sərnişin daşıma qabiliyyəti var. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətin Mətbuat Xidmətinin rəhbəri Bəxtiyar Məmmədov isə deyir ki, təmsil etdiyi qurum nazirlərin qəbul etdiyi yanında operativ gərərgahın qərarını gözləyir.